Merhaba arkadaşlar. Ben size nasıl pullu oyunların pulsuz yükləyəcəyini bir proqram göstərəcəyim. O proqram sizin işinizə çox yaraya bilir. Bizə GTA San Andreas, Limbo, Vice City, bəzi oyunlar. Vice City ən böyük telefonla proqramı. Amma göstərirəm. Onun adı, oyunun adı Auto DE indir. Axtar. Bu avtodu indir bas, tıklayırıq. Arkadaşlar sonra biz dovlanda basırıq. Mən yükləmək istəmirəm. Daha doğrusu mənim yerim yoxdur. Buna basandan sonra bu öz-özünü onsuz da yüklənir. Yükləndən sonra isə artıq biz həmin proqrama bu Dovland yerinə giririk. Məsələn, sizdə yoxdursa, mənim fayllarımda Dovland yerinə giririk. Sonra burada yükləmə yerini install yazır altında, onu açırıq oyunu. Sonra yüklədik, install basandan sonra burada AutoDE yazılır. AutoDE yerinə basandan sonra isə oyunun istədiyiniz pullu oyunun adını yazırsınız və ya hansı bir oyunun adını yazandan sonra onu yükləməyə başlayarsınız. Amma yükləmədə heç bir çıxmırsınız. Bu telefon açıq qalmalıdır və həmin proqramda qalmalıdır. Yoxsa çıxsanız və neçə dəfə yenidən yüklənəcək və olmayacaq. Arkadaşlar, məni izlədiyiniz üçün təşəkkür edirəm və abunə olmayı sakın unutmayın.